Pan-Avropa Regional Şurasının İcrai Komitəsinin iclasında qurumun baş şurasının toplantısına hazırlıq məsələləri 2025-ci ilin iş planı nəzərdən keçirilib. Beynəlxalq Həmkarlar İttifaqı Konfederasiyasının iqlim siyasəti üzrə mütəxəssisi Bert Devel, BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının əhəmiyyətindən, bu istiqamətdə Həmkarlar İttifaqının üzərinə düşən vəzifələrdən və görüləcək işlərdən danışıb. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Sahib Məmmədov iqlim dəyişmələrinin fəsadlarını, ədalətli keçid və bu prosesdə Həmkarlar İttifaqlarının rolunu qeyd edib. Vurulanıb ki, Azərbaycanda COP29-a hazırlıqlar peşəkar səviyyədə aparılır. Konfederasiya sədri Azərbaycanda əmək hüquqlarının qorunması, layiqli əmək şəraitinin yaradılması istiqamətində görülən işlər barədə məlumat verib. Global iqlim dəyişmələri kömür, neft və qaz sənayesinə, eləcə də burada çalışan işçilərə daha çox təsir göstərir. Bu səbəbdən həmkarlarımızın risk altında olduğunu dərk etməli və onların hüquqlarının qorunması üçün tədbirlər görülməlidir. Yaşıl iqtisadiyyata ədalətli keçid ən effektiv və yeganə çıxış yoludur. Hesab edirəm ki, işsizlikdən sığorta, davamlı təhsil imkanları mühüm tədbirlər sırasında olmalıdır. Bu prosesdə inklüzivliyə də xüsusi diqqət yetirməliyik. Çünki ədalətli keçid təkcə yüksək inkişaf etmiş ölkələrin işçiləri üçün deyil, həm də inkişaf etməkdə olan ölkələrin əmək adamlarının da hüquqları qorunmalıdır. Tədbir çərçivəsində Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasını təmsil edən nümayəndə heyəti Pan-Avropa Regional Şurasının baş katibi Ester Linç ilə ikitərəfli görüş də keçirib. Konfederasiya sədri Sahib Məmmədov ötən ay Bakıda iqlim dəyişmələri və ədalətli keçid Həmkarlar İttifaqlarının rolu və fəaliyyəti mövzusunda keçirilən beynəlxalq konfransın ikitərəfli əməkdaşlığa əhəmiyyətli töhfə verdiyini diqqətə çatdırıb. Həmçinin ölkəmizin tanınmış simalarından ibarət olacaq layiqli əmək səfirləri layihəsi barədə də məlumat verilib. Görüşdə iqlim dəyişmələri, ədalətli keçidə nail olmaq üçün həmkarlar ittifaqlarının vəzifələri, bu qlobal bəlaya qarşı birgə mübarizənin əhəmiyyəti haqqında fikir mübadiləsi aparılıb. Elizar Ağayev, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Brüssel, Belçika Krallığı.